Verilişimizi devam etdiririk və çox maraqlı, çox faydalı bir qonağımız var, Cəlal müəllim. Artıq yəqin ki, hamınızı tanıyırsınız. Cəlal Rzayev Respublikanın baş infeksionistidir. Bugün də bizim qonağımızdır. Xoş gəlmişsiniz. Ötən həftə də bizim qonağımız idi. Bax, məlumdur ki, bax, bu çəkdiyin imtihan dövründə biz həftədə bir dəfə sanki sizi dəvət eləyirik. Siz baş infeksionistsiz bu respublikada. Vəziyyət sizin, necə deyirlər, nəzarətiniz altındadır və yaxud müşahidəniz altındadır. Xoş gəlmişsiniz. Azərbaycan xalqına nə deyə bilərsiniz? Bax, bugün... Birincisi, mən demək istəyirəm ki, Cəlal müəllim, bir dəyişiklik yəqin hiss elədiniz də keçən dəfəkindən, bizim dekorasiyamızda. Biz bir qədər aralı oturmuşuq. Bəli. Keçən dəfə çox sıcaq idi. Aradakı mehriban oturmuşduq. Məsafələr çox yaxın idi. İndi biz heç olmasa bir metrə məsafə var. Belə. Yetərlidir bu bir metrə də yetərli deyil. Ən azı metr yarım, bax biz adi danışıq zamanı ağzımızdan qopan damcılar metr yarım məsafə qət edir. Demək, ən azı 2 metr olmalıdır. Yaxşı da, bizim də zəhmətimiz... 1 metr niyə deyim? Dünya Səhiyyə Təşkilatının verdiyi tövsiyədir. Bu 1 metr olanda yoluxma ehtimalı qat-qat artır, ona görə deyim. Amma hər halda 1 metrə, yarım metrədən daha yaxşıdır. Bəli, bəli. Nə qədər uzaq olsa o qədər effekt əldə edəmək olar. Cəlal müəllim, necə bilirsiniz, bax, bu infeksiya ilə, bax, bu virusla mübarizə necə gedir, necə aparılır? Bax, indi bir həftə keçib üstündən, biz sizlə keçən həftə görüşmüşdük. Hər halda tədbirlər davam edir. Bölgələrdə də artıq tədbirlər görülməyə başlayıbdır. Əvvəl bölgələrdə çox narazıçılıq var idi. Necə qiymətləndirirsiniz ümumiyyətlə? Və bunlar bəhs edirmi? Dövlət tərəfindən görülən tədbirlər, yəni səhiyyə sistemi tərəfindən aparılan tədbirlər qənaətbəxş hesablı eləmək olar. Çox yüksək səviyyəli tədbirlər sistemi işlənilib, hazırlanıb. Amma bu tədbirlər yetərlidirmi? Çox gözəl bir sual verdiniz. Məsələn, dünyanın bütün ölkələrində bu tədbirlər həyata keçilir. Dünənə, məsələ, haradasa xəstələnmə hadisələrinin sayı bütün dünyada götürəndə 40 minə yaxın bir günə adamda aşkar olunmuşdu və haradasa onlardan da bir ölüm hadisələri 2500-ə yaxın olmuşdu. Görürsünüz, nə boyda 6%-dən yuxarı indir az qala. Yəni, bu dövr koronavirusun yayılmasının ən kəskin dövrüdür. Artıq bu infeksiya qarşı alınmaz bir hala gəlib çıxmış vəziyyətlədir. Yəni, nəzarətdən çıxıb artıq. Belə bir ki, biz nəzarətdən çıxıb. Ona görə də mən bizim insanlara üst tut deyirəm. O tövsiyələr ki, o qərargah tərəfindən verilir, həkimlər tərəfindən verilir, dövlətimiz tərəfindən insanlara hər gün televizorlarda deyilir, hər gün mətbuatda deyilir, hər gün internet saytlarında yazır. Onlara ciddi sürətdə əməl eləmək. Cəlal müəllim, bilirsiniz, indi, bax, məsələn, biz yaşadığımız binanın dəhlizində dönə-dönə, demək, blok deyirik də biz ona, dönə-dönə orada dezinfeksiya işləri aparılır. Bunun, ümumiyyətlə, aparılması mütəmadiliyindən istəyərdim biz danışaq. Nə dərəcədə bu tez-tez edilməlidir? Bəzi insanlar hesab edirlər ki, tutaq ki, çox... Yəni, insanların, bax, o ətrafa səpələnən dərmanlar da bir ziyan törədir insanlara. İndi bilmirəm, iki ziyandan birini seçmək gərək olur yəqin ki. Bax, siz ümumiyyətlə belə bir standart varmı? Bu necə olmalıdır? Həm məişətimizdə, həm tutaq ki, ictimai yerdə. İndi təcrid sistemində əslində buna ehtiyac varmı? Çünki mən dünən baxdım, bizim dəhlizdən ümumiyyətlə heç keçib gedən olmayıbdır. Yəni, nə dərəcədə, harada daha çox ehtiyac var? Bu, öncə o dezinfeksiyacilərin, yəni istifadə olunan dezinfeksiyacilər uçucu deyil o qədər də, bizə ziyanı yoxdur. Sadəcə olduğu, töküldüyü səhətdə olan virusları tələf eləyir. Amma blokların, eləcə də liftin və digər səhətlərin insanların hansı ki təması mümkündür. Onların dezinfeksiyasında aparılması çox mühüm əhəmiyyət kəsb eləyir. Xüsusilə məncə liftlərdə. Xüsusən liftlərdə. Yaxşı, oturduğumuz bu stulda, ya bizdə siz burada oturursunuz, amma qonaqlarınız olur da, düzdür. Məndən sonra gəlirəyə mütləq bu stul yenə dizilmir. Bizdə silinir. Yəni, bilirəm, silinir. Yəni, ümumiyyətlə deyirəm. Və ikinci bir halda mən bir şeyi tövsiyə eləmək istəyirəm ki, insanlarımıza xüsusən,
Əgər insanlarımızda hər hansı bir narahatçılıq əmələ gəlibsə, bu təmasdır, əlimizdən keçirmədir, maska taxmaqdır, bunlar hamısı öz yerində. Amma bu xəstəlik hava damcı ilə yoluxduğuna görə insanlar arasında təmasın kəsilməsi çox vacib şərtdir. Bu evdə qal söhbəti xüsusən ortalığa düşüb, bu çox vacib bir işdir. Bəli, yəni bu boş deyil, boşuna deyil əlbəttə ki. Mən deyərdim ki, biz bu infeksiyadan qurtulmağımız üçün ya bu tədbirlərin başını dayandırmalıyıq, hamımız xəstələnib, immunitet qazanmalıyıq, kimlər də necə olur olsun öz başına buraxmalıyıq və yaxud bu tədbirləri daha da sərtləşdirməliyik. Çünki belə olmasa bu xəstəliyin qarşısını almaq mümkün deyil. Məsələn, sərtləşdirmək deyəndə, bax, nə bugünə, mən bugünə hansı işlər görülməlidir? Mən bugünə məsələn demək istəyirəm ki, hər hansı bir insanda bir dənə klinik əlamət meydana çıxarsa, öskürmədir, temperaturun yüksəlməsidir, bağırsaq pozunluğudur, boğazda ağrıdır və s. halsızlıqdır, adi bir halsızlıq belə olarsa, mütləq həkimə müraciət eləmək lazımdır. Çünki bu xəstəlik elə hamısı ağır getmir, yüngül gedir, əksəriyyəti 80% hallarda, 20% hallarda ağır gedir. Heç həkim onu ayırt edə bilmir axı. Baxın, həkimə, siz zahiri simptomlarından ayırt etmək. Zahiri ona görə də belə xəstələr mütləq müayinəyə cəlb olunmalıdır. Mütləq. Ümumiyyətlə, İtaliyada deyirlər ki, əhalinin bəlkə də 99% xəstəliyə yoluxub, sadəcə onların bəzi qismi çox yüngül keçir, heç özləri də anlamırlar. Digər və ağır keçirənlər var. Xüsusən yaşlılar. Başa düşməyənlər, yüngül keçirənlər artıq virusu yayan insanlardır. Bax, onlar əsas epidemioloji cəhətdən çox təhlükəlidirlər. Və yaxud ağır keçirib, evdə keçirib, ev sağalıb, amma bunda virus gəzdirənlik qalıb. Haradasa 6 həftəyə qədər xəstəlikdən sonra bu insanlar virusu ifraz edə bilirlər. Onlar daha təhlükəlidir. Yəni, bu cür yoxlamalar, yəni insanların virusa qarşı müayinəsi çox vacib şərtdir. Karantina alınması belə insanların bir qisminin hətta çox vacib şərtdir ki, yəni bunlar xəstəliyi yaymasınlar, digər insanlarımızı yoluxdurmasınlar. Mən deyərdim ki, hələ bu tədbirlərimiz, o sərt tədbirlərimiz bir az da mülayimdir. Hətta bunu daha da sərtləşdirmək lazımdır. Məsələn, metroda bugün bilirəm ki, hərəkət çox məhdudlaşdırılıbdır. Sadəcə 2 saat deyəsən işləyir metro, bəli, səhərlər və axşamlar və nəticədə çox ciddi sıxlıq yaranıb. Əksinə, yəni sıxlıq yox idi. Bütün gün ərzində metro işləyəndə, hətta mən baxırdım sosial şəbəkədə yazırlar ki, belə sanki bütün bir metro tək mənim üçün işləyir, qatarda tək mən idim, yazanlar var idi. Amma indi ki, hamı bilir ki, 2-ci saat işləyəcək metro və kimin ki ehtiyacı var, axı biz bilirik, bir çox sahələrdə iş dayanmayıb. Niyə dayanmayıb? Bax, yəni mən düşünürəm ki, həyati vacib olmayan sahələrdə iş dəqiq və çox ciddi şəkildə dayandırılmalıdır. Yəni, həkimlər, su, qaz, təchizatı, yəni elə şeylər var ki, həyati vacibdir. Bəli, həyatı, şəhərin yaşaması üçün, fəaliyyəti üçün, insanların təminatı üçün o vacib sahələrdə olan insanların işləməsi vacibdir. Onlar istisna olmaqla. Digər insanlar, onlar istisna olmaqla, digər insanlar. Məsələ, gedir, işçini çağırırlar, tutaq işə deyir, o adam gəlir, oturur orada, müəyyən sənədləri yazıb, çıxıb gedir. Bunu evdə də eləyə bilər. Belə insanların işə çağırılması düzgün deyil. Yaxşı olar ki, yəni, yəqin ki, bu nəzərdə tutulacaq. Və işə çağırılanlar da mən düşünürəm ki, ayrıca nəqliyyatla təmin olunmalıdır. Baxın, məsələn, biz işləyirik. Biz başa düşürük ki, informasiya təhlükəsizliyi, informasiya qıtlığı yaratmaq da çox ciddi stresə məruz qoyur insanları və biz də məhz buna görə də çalışırıq, işimizi davam etdiririk. Amma biz tək çalışmırıq axı. Gözə görünməz nə qədər bizim kollektivimiz var ki, arxa plandadılar, biz onları görmürük. Xadimədən tutmuş, sürücüyə kimi hər kəs, yəni bu işi təmin etmək üçün bir xeyli insan çalışır. Və plus dəvət elədiyin qonaqlar var. Bəli, dəvət elədiyimiz qonaqlar var, Cavim əlim. Və burada zəif halqa olmamalıdır. Çünki zəif halqa və yaxud bir nəfərin yoluxması o deməkdir ki, birdən-birə bütöv bir iş prosesi dayandırılır. Yəni, çox təhlükəli bir dövrdə yaşamışıq. Albert Camus, məşhur Fransa yazıcısının Taun adlı çox məşhur bir romanı var və doğrudan da bəzi mənzərələr oxşayır, sanki Camus'un qələmindən çıxıb. Necə etmək olar ki, bax, bu
Bax, bu bilirsən, analogiyalar olmasın. Həmid, bilirsən necədir? Yəni, söhbət mən istəməzdim sən məhz o əsərlə analogiya aparasan, çünki orada mənzərə çox faciəlidir. Bəlkə də bugün Azərbaycanda belə bir mənzərənin olmaması üçün nə qədər insanlar çalışır. Amma ən çox məsuliyyət mən düşürəm ki, mütəxəssislərdən çox sadə insanların üzərinə düşür. Belə bir şuar var, deyirlər, onu tez-tez biz də səsləndiririk və çox adam söyləyir, mən buna tez-tez rast gəlirəm. Ki, bəşəriyyəti, özünü, doğmalarını xilas etmək heç vaxt bu qədər asan olmamışdı. Sən evdə oturaraq, evdə oturduğun halda sən bunu edə bilərsən. Və bəli, Həmid, bu sənin fikrin... Yox, mən yenə də deyirəm ki, siz baş, necə deyirlər, infeksionist və Azərbaycanda olan vəziyyəti doğrudan da soyuqqanlı bir şəkildə belə də olmalıdır. Bax, bax, bu sizin təmkininiz, sizin bax, bu sambalı baxışlarınız qətiyyən pozulmamalıdır. Bax, xalqa verəcəyimiz çox mesajlar var. Mən istəyərdim ki, mesajlarınız kifayət qədər açıq olsun. Aha. Açıq olsun və siz deyirsiniz ki, sərtləşdirmək lazımdır. Bəli. Bu qanunları daha da sərtləşdirmək lazımdır. Çünki verəcəyimiz qanunlar, o hazırda tövsiyələr xarakteri daşısa da, yenə bir qədər sərtlik var. Amma azdır bu sərtlik. İnsanlarımız çünki yenə də əməl eləmir. Sərtlik deyəndə nə olmalıdır, daha nələr olmalıdır? Mən məsələ fikirləşirəm ki, fövqəladə vəziyyət elan olunsa daha yaxşı Aha. olar. Yəni, çünki bir dəfə bu xəstə çoxdur. Çində bu Wuhan şəhəri Azərbaycan əhalisindən bir qədər də çoxdur. 11 milyon əhalisi var bu şəhərdə. O sərt tədbirlər nəticəsində onlar bu virusa qalib gəldilər. Amma hələ qalib gəldilər demək biraz düzgün çıxmır, çünki hələ davam edir, orada da az çox xəstələnmə halları var. Amma kəskin sürətdə aşağı düşüb. Yəni biz də bax onların nümunəsini götürüb tətbiq eləməliyik. Bu Avropa dövlətləri, İtaliya, İspaniya bu qanunları gec başladılar. Onun nəticəsi də orada görürsün nə qədər insanlar. Biz hətta mən deyərdim Çində ilk andan meydana çıxan andan başlamışıq. Ki bax ona görə də nəticəsi bizdə xəstələnmə halı 190 nəfər bu dəqiqə bizim xəstəmiz var ki, onun 8-i ağırdır, qalanları yüngül o şəkildədir. Cəmi 4 ölüm hadisəsi var. Ya bu 4 nəfər də çoxdur hətta. Niyə olmalıdır bu? Bu bizim insanlar başa düşməlidir ki, bu 4 nəfər onların əzizləri də ola bilər. Yaxınları da ola bilər, ən yaxşı insanlar özləri də ola bilərlər. Bəli, yəni özümüzü qorumaq təkcə demək deyil ki, mən özümü qoruyuram. Tanışlar var, deyir, əşinə olar. Niyə sən özün qorumursan? Sən öz yaxınlarını fikirləşməlisən. Evladını fikirləşməlisən, ananı fikirləşməlisən, bacını fikirləşməlisən. Ən yaxın insanlar və nəhayət bir vətəndaş kimi respublikanın özünün epidemioloji vəziyyətini fikirləşməlisən ki, bu bir dənə bir respirator virus infeksiyası bu qədər insanın tələf olmasına gətirib çıxarmasın. Bəli, mən hətta deyərdim bu virus infeksiyası bəlkə SARS-dan da ağır bir gedəcəkdir. İtaliyada ölüm hadisələri 10%-dən artıqdır təşkil edir. Dünyada isə bu 5%-ə yaxındır. Görürsün nə qədər ciddi bir siqnal bu. Bizə hamımızı səfərbər olmağa çağırır. Hamımıza. Biz təkcə həkimləri, dövlət işçilərini yox, vətəndaşlarımızın da hamısı səfərbər olmalıdır. Və o tövsiyələr ki, var, verilib, hər yanda oxuyuruq, adi bir insan da bunu artıq bilir. O tövsiyələrə əməl eləmək lazımdır. Bilmək yox, ona əməl eləmək lazımdır. Cavab müəllim, bax fövqəladə vəziyyət deyirsiniz. Bax bunun arxasında nə dayanır? Daha hansı addımlar atılmalıdır? Biraz belə konkret olsaydı. O bilirsiniz, gərək söhbət olunsun, mütəxəssislər yığışdırın və məsələləri müəyyənləşdirilsin ki, daha hansı addımlar olmalıdır? Yəni mən burada deyim, bu düzgün siz deyil. Siz bir mütəxəssis kimi öz tövsiyələrinizi verirsiniz də, indi təkcə efirdən yox əlbəttə ki. Əlbəttə biz, yəni mübarizə, soruşan insanlar qərargahı yaradılıbdır və s. Bəli, bütün insanlara hamıya tövsiyələrimiz var və bu tövsiyələr demək olar ki, verilən tövsiyələrdən fərqlənmir. Amma qanunları sərtləşdirmək, mən deyərdim ki, hazırki zamanda vaxtıdır. İndi bu mənim fikrimdir. Ola bilsin ki, başqa bir insanda başqa digər bir fikir var. Amma bir mütəxəssis kimi, bir infeksionist kimi, yəni bir təcrübəsi olan insan kimi infeksiyalarla mübarizədə bu fikir, yəni mən hesab edirəm, doğru olardı, daha da sərtləşdirmək olardı. Yəni insanlarımız əgər bu tövsiyələrə biraz barmaq arası baxırsa, biraz səhti yanaşırsa, bundan başqa gedəcəyimiz yol yoxdur. Bəli, Cavab müəllim, siz ilk növbədə həm də alimsiz, mütəxəssissiz. Belə bir sual verəcəm.
Verməsəm olmaz bu sualı sizə. Nə qədər çəkəcək bu sizcə? Bu virus nə qədər çəkə bilər? Bilirsiniz mi, bu virus yeni bir virusdur. Məsələ, keçən il olmuş olsaydı, 3 il bundan qabaq olmuş, bunun haqqında müəyyən bilgilərimiz olsaydı, burada müəyyən bir proqnoz vermək olardı. Amma hər halda koronaviruslar mövsümü bir xəstəlik hesab olunur. Onların 4 növü var ki, dünyada mövcud olan koronavirusların, həmişə bunu təkrarlayırıq, 9 koronavirusların, deyirəm, respirator virus infeksiyalarının 4-9% bunların payına düşür. Yəni, bunlar soyuq havada daha yaxşı yayıla bilirlər. İsti havaya dözümsüzdürlər. Məsələ, qabaq deyirdi ki, 37 dərəcədə 10 dəqiqəyə tələf. O, ümumi koronaviruslara aiddir. İndi bəlli olub ki, bunlar bir günə qədər qala bilir bu təzə COVID-19. Yəni, istilərin düşməsi ilə mən belə güman edirəm ki, bu epidemiyanın müəyyən qədər ləngiməsi, sönməsinə başlanış verəcək, təkan verəcək. Və, amma yenə də deyirəm, bu yeni bir virus infeksiyasıdır, özün necə aparacağı haqqında proqnoz vermək çox çətindir. Adın, siz dəfələrlə, bax, ömrümüzdə neçə-neçə viruslarla mübarizə aparmışsınız, dalğalar görmüşsünüz və sizcə, bax, sizin təcrübənizdə bu nədir, nə qədər təhlükəlidir, bax, gördüklərimiz, neçə epidemiyini deyəcək yola salmışsınız? Olub da, donuz qripi olub, quş qripi olub, yəni tarix bəşəriyyət bundan da ağır epidemiyalar görüb, bu da növbəti bir epidemiyadır. Amma mən deyərdim ki, burada ağırlaşma ehtimalı o qədər də yüksək deyil. Sadəcə olaraq ağırlaşma ehtimalı, ağır xəstələr əksəriyyəti 85%-ə qədəri yüngül keçir. Amma 15%-in içərisində 5% kritik olur, onun içərisində də ölüm hadisələri qeyd olunur. Və bunlar olmasın deyə, yəni insanlarımız bu işdən əziyyət çəkməsinlər. İqtisadiyyatımız bu işdən əziyyət çəkir. İqtisadiyyatımız əziyyət çəkirsə bizim dolanışı tərzimiz aşağı düşür. Yəni, bunlar olmasın deyə bizim o dövlətin gördüyü tədbirlərə əməl eləməyi bütün vətəndaşlarımız çağırılam. Hamını, mən də, siz də, hamımız. Bu karantində olan vəziyyətlə siz tanışdınız ümumiyyətlə? Məsələn, Afiletlər kəndində, məsələn, xaricdən gəlmiş, bax, bizim belə deyək, vətəndaşlarımız qorunur. Digər yerlərdə, ölkənin bir çox yerlərində istirahət mərkəzləri sanki karantin düşərgələrinə çevrilib. Nə qədər bu münasibdir və nə qədər bu təhlükəsizdir? Sualım əsas daha bir az konkretləşdirin. Bəzən biz görürük ki, karantin yerlərində palatada bir neçə şəxs yerləşir. Yəni, bu tutaq ki, ehtimal olunur ki, orada kimsə virus daşıyıcısıdır. Bu, digər sağlam insanlara da ötürülməsi üçün mümbit bir şərait deyil. Bir söz deyim də, yəni o karantinə qoyulan şəxsə karantinə alınan saatda onlardan laborator müayinə üçün material götürülür, yoxlanılır. Və ondan sonra onlar çeşitləmə aparılabilir. Və onu deyim ki, bəzən insanlar deyil, karantində şərait yaxşı deyil ya belədir. Amma mən hesab edirəm ki, əvvəllər ilk dövrlər doğrudan da bu belə ola bilərdi. Amma indi görürsünüz, Atletlər şəhərinə yerləşdirməyən otelləri bağlayıblar xəstəxanalara. Amma çadırlar da var. Çadırlar indi. Bilirsiniz, neçə nəfər karantində 4000-dən yuxarı adam karantində olan insanımız var. Yəni, bir də deyim ki, bizim insanlar, vətəndaşlarımıza, hansı karantinə alınan insanlara. Yəni, bu karantin tədbiri insanların məcburi bir tədbirdir. Yəni, bundan insanlar çox şey tələb eləməsinlər dövlətimizdən ki, bizim ay bu çatışmır, o çatışmır. Bu məcburi tədbirdir. 14 gün müddətində biz bəzən hətta belə insanları karantin alanda bəzi insanları ev şəraitində də karantin tətbiq edirik. Yəni, bunlar onların sağlamlığının qorunması, infeksiyanın yayılmasına qarşı görülən tədbirlərdir. Yəni, buna bu müvəqqəti çətinliklərdir. Hər halda dövlət hər şeyi onlara təmin edib imkan dairəsində. Burada xüsusi komfortdan danışmaq yersizdir. Amma mən çox istərdim ki, bax, dövlətin bu qədər çaba göstərməsi, əslində, bu çox böyük bir xərçidir həmçinin. Çox böyük bir zəhmətdir və bu zəhməti yerə vurmasınlar. O insanlar ki, doğrudan da o karantində olan məsələləri idarə edirlər. Tutaq ki, bəzən kiçik bir narazıçılıq böyük bir əksada yaradır. Ona görə də, məsələn, təmizlik orada olmalıdır. İlk növbədə gigiyenik məsələlər təmin olmalıdır. Mən güman eləmirəm ki, onlar olmasın. Amma komfort məsələsi gerçəkdən də. Bu dəqiqə komfort tələb eləmək. Bu çox yersizdir. Amma
təhlükəsiz bir mühit olmalıdır onlar üçün. Bax, mən ona görə bunu soruşurdum. Biz necə də səhrə xəstəxanaları var, hərbi vəziyyət var, bunun öz standartları var. Gəlin belə düşünəyik, bu çadırlar toy çadırları deyil ki, bu səyyar. Burada doğrudan da xalqımız böyük bir imtihan qarşısında. Və siz özünüz necə, bu çadır belə xəstəxanalar var. Bax, orada siz özünüz baxmışsınız, şərait nə qədər? Bu çadır xəstəxana deyil, orada karantin üçün ayrılan yer. Valla indi o bayaq xanım da qeyd elədi ki, bu konfort orada tələb eləmək. Biz səyyar çadırlar deyirik. Səyyardır. Bugün var, sabah yığışdırılan bir şeylərdir. Orada konfort yaratmaq çox çətindir. Bəlkə də bu sual bir dəfə vasitə sizə aid deyil. Amma bir infeksionist kimi bilirsiniz, əsas bizi narahat eləyən bu infeksiyadan danışırıq. Biz onun yayılma təhlükəsindən danışırıq. Və bütün harada ki yayıla bilər, ehtimal edirik, narahatçılığımız var, onu sizlə bölüşürüz. Orada da o çadırda ki, var ki, onlara nəzarət edirlər, onlar hamısı mütəxəssislərdir. Onlar bunları nəzərə alır və çox güman ki, lazımı tədbirlər görülür. Yaxşı, Cəlil müəllim, yəni biz sizdən aldığımız əsas mesaj, mən belə başa düşdüm ki, vəziyyətin kifayət qədər ciddi olması və ciddi tədbirlərə, sərt tədbirlərə ehtiyacın olması idi. Bunu siz seçməyirsiniz. Əgər bu cür davam eləyərsə, mən təklif eləyərdim, ciddi tədbirlər görülsün. Bu cür yəni ki, insanlarımızın intizamından gedirsə. Bu tədbirlərə əməl edilənməsini münasibət, onu nəzərdə tuturam. Məsələn, bu tədbirlər görülür. Yəni, bu hava damcı infeksiyasının qarşısını almaq yönündə görülən tədbirlər həmişə əksiklik təşkil edir. Həmişə əksik olur. Yəni, nə qədər də yüksək səviyyədə görsək. Ona görə də çalışmaq lazımdır. Ən yüksək səviyyədə bu tədbirləri həyata keçirək. Aydındır. Təşəkkür edirəm. Əziz tamaşaçılar, siz də eşitdiniz Cəlil müəllimin söylədiklərini. Gəlin daha ciddi əməl eləyək hal-hazırdakı karantin rejiminə. Çünki bu sonradan, bəlkə də çox tezliklə, fövqəladə bir rejimə çevrilə bilər. Əslində, biz bunu gözləməməliyik ki, bizə fövqəladə qaydalar tətbiq edilsin. Elə özümüz gəlin tətbiq edək. Heç ona ehtiyac qalmasın. Bəli, xalq əgər doğrudan da səfərbər olsa və Ali Baş Komandanın və baş virusoloqun söhbətlərini və yaxud bəli, infeksiyonistin bu bizə verdiyi mesajları düzgün anlasa, cavabdehlik hissi, vətəndaşlıq, bəli, borcu və ümumiyyətlə sanitar qaydalara əməl etmə və bunun vacibliyi, bunlar hamısını bir gün, bax, indicə biz Cəlil müəllimlə danışdıq, siz də həm söhbət olduz bizim və eşitdiniz. Təşəkkür edirik hamınıza, evdə oturun, baş infeksiyonisti tövsiyələrinə uyun. Belə, çox sağ olun və tamaşaçılarımıza bir daha xatırladıram ki, studiyamızın qonağı və bizim həm söhbətimiz Respublikanın baş infeksiyonisti Cəlil İsayev idi. Mən sizə keçirəm.